olar hər vaxt xoşbəxt olsun. <coughs> Bu günləri sizlə Azərbaycan dili ingilis dili sualları paylaşdıqdan sonra, ee ingilis dili sualları hələ işlənməyib, işlənə də birazdan işlənəcək. Yəni baxarsınız. Bəzi sualları indi çəkirəm, o da birazdan kanalda işlənəcək yəqin ki. Videonu bəyəndinizsə, kanala abunə olmağı unutmayın. Kanalı abunə olub bizə dəstək ola bilərsiniz. E, suallara baxaq. 2 il 11-ci sinif məzmunu buraxılır. Deməli mən sualları yaxınlaşdırım, siz rahat baxasınız də saxlayıbsa suallara baxa bilərsiniz. Nə suallar arasında nə məcələ var ki, fərq yoxdur. Oxşar ıı, suallar düşmüşdü. Yenə vektordan, silindirdən, dənizlər sistemindən suallar düşmüşdü. Qabaq çox buzaqlı düşmüşdü burada. Hə, bir də funksiyanın qrafiki düşüb 15-ci sual. <coughs> belə 18-ci sual cisimlərlə düşmüşdü desən, yenə də düşüb ola bilər, yanıl da bilərəm. Hə belə. 2-ci dəfə sonra 22, 23, 24, 25 belə. 25-ə qədər. Ə, belə uşaqlar və digər ə, sualları isə paylaşmışam. Azərbaycan dilində izahlı formada paylaşdım. İngilis suallarında bazardım belə, izahlı formada paylaşdım. Sonra sizin ingilis suallarınızla demək olar ki, variantı yox edib Bəzləndə cavab verilib, Bəzləndə isə sadəcə mövzunun adı yazılmışdı. E, belə uşaqlar. E, Videonu bəyənməyi və kanala abunə olmaqğı unutmayın. Videonu bəyəndinizsə təbii ki, e, sağ olun, sağlamat qalın. Növbəti imtahanlara, imtahanlardan, digər amtrietlərə də uğurlar arzu edirəm. Sağ olun, sağlamat qalın.